Eşk olsun Firidun Bey Şahdağlinski. Bence. Firidun Bey, inanın ki mənə, səhərdən düz 3 saatdir ki, yetim qarışqanın alın təri şeyini yazıb qutara bilmişim. Siz də mənim kimi bayaqdan bu bayağın musiqiyə qulaq asırsınız, ha? Bəli, Firidun Bey, icazə verin, vəziyyəti dəyişdirim. Gedim onları əzişdirim, siz sifətlərini düzüşdürün. Bizə dava eləmək yaraşmaz. Firudin bəy özü gedib indi onları xəbərdar eləyəcək. Siz narahat olmayın. Qorun, qarışqa, qonşular oxuyur haqışqa. Qandırıb yaxar, bu qaş, bu göz səndə var. Hər baxışın canalar, o canalar, o canalar. Firudun bəy Şahdağlinski. Başqa vaxt deyirsiniz ki, bu cür məclislər evdə keçirmək olmaz, qonşular narahat olar. Bəs indi nə oldu, canlı musiqi, hörmətli müğənnimiz? Özünüz də qol qaldırıb oynayırsınız. Demirəm bu sözləri mən özüm üçün. Şəxsən məhz ayıb olsun sizin üçün. Ayıb olsun. Gəlib məclisi dağıtmağa, özü də...